Həftənin birinci yarısının ən vacib mövzusunu qəzəbli və əsəbli influencer demə Qoqi ilə birlikdə müxtəlif tərəflərdən şərh etmək üçün bu sualları seçmişik. Onlar orada nə çəkirlər? Rusiya sülhməramlıları niyə gördükləri hallüsinasiyanı bəyanat kimi təqdim edirlər? Alternativ həyasızlıq. Axan qan qurumamış alternativ yolla yenidən silah daşınması nə deməkdir? Araba kölgəsində hürənlər. Qarabağdakı ermənilərin sülhməramlılara qarşı aksiya keçirmələri nə oyundur? Bu axşam 21:30-da Real TV-də baxmamaq məsləhət deyil.